Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Noyabrın 10-u saat 10:30-da Azərbaycan ordusunun bölmələri tərəfindən güya atəş açılması və nəticədə Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusunun yaralanması barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat yalandı. Bu barədə Müdafiə Nazirliyinin yaydığı məlumatda deyilir. Bildirir ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə atəş açılmayıb deyə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun hərbi qulluqçusu Baxışov Cavan Cavanşıroğlunun məzuniyyətdə olarkən noyabrın 9-u axşam saatlarında ürək çatışmazlığından vəfat etməsi ilə bağlı məlumatı təsdiq edirik. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, faktla bağlı araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyir deyə Müdafiə Nazirliyindən bildirilib. Daxili İşlər Nazirliyi Azərbaycan Xalq Cəbhəsi Partiyasının noyabrın 11-də aksiya keçirməklə bağlı müraciətinə münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi, polis baş leytenantı Zeyni Hüseynov məsələ ilə bağlı açıqlama verib. O bildirib ki, bir qrup şəxs noyabrın 11-də aksiya keçirmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edib və qurum aksiyanı məqsədə müvafiq hesab etməyib. Lakin təşkilatçılar aksiyanı keçirməkdə ısrar edirlər. Əgər məqsədə müvafiq hesab olunmursa, deməli aksiyanın keçirilməsinə razılıq verilməyib. Ona görə də Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılmamış aksiyaya cəhd olarsa qarşısı alınacaq. Daxili İşlər Nazirliyinin əməkdaşı qeyd edib ki, bir neçə il əvvəl belə aksiyanın keçirilməsinə icazə verilib. Lakin aksiyanın iştirakçıları öz üzərlərinə düşən şərtlərə əməl etmədilər. Onlar qəsdən ictimai asayişin pozulmasına, insanların, nəqliyyatın hərəkətinə mane olmağa cəhd etdilər və qarşısı da alındı. Bunu nəzərə alaraq bu dəfə həmin ərazidə aksiya keçirilməsinə razılıq verilmədi. Zeyni Hüseynov onu da bildirib ki, hətta qanunsuz aksiya zamanı iştirakçılar polisin tələbinə tabi olursa, ona qarşı hər hansı bir müqavimətə cəhd göstərmirsə, belə olan halda polis inzibati cəza tətbiq etmir, yalnız iştirakçılar ərazidən kənarlaşdırılırlar. Əgər aksiya zamanı iştirakçılardan hansısa polisin tələbinə tabi olmayıb, ona qarşı müqavimətə cəhd göstərərsə, belə şəxslər barəsində qanuna müvafiq tədbirlər görüləcək. Yeri gəlmişkən, əgər noyabrın 11-də həmin şəxslər razılaşdırılmamış aksiyanın keçirilməsinə cəhd edərlərsə, qarşısı alınacaq və bu zaman baş verə biləcək hər hansı qanuna zid əməlin məsuliyyəti də təşkilatçıların üzərinə düşəcək deyə Zeyni Hüseynov vurğulayıb. Azərbaycanda tək uşaqlı ailələrdəki oğlanlar müharibəyə göndərilməməlidir. Bunu deputat Sabir Rüstəmxanlı Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar, Mədəniyyət, Elm və Təhsil, Səhiyyə, Ailə, Qadın və Uşaq Məsələləri Komitələrinin birgə iclasında 2023-cü ilin büdcə sənədlərinin müzakirəsi zamanı deyib. Onsuz da Azərbaycanda ailələrdə uşaqların sayı ildən ilə azalır. Ona görə də tək uşaqlı ailələrdəki oğlanları döyüşlərə, cəbhəyə aparmaq lazım deyil. Vətən müharibəsində bəziləri aparıldı, amma bu düzgün deyildi, deyə Sabir Rüstəmxanlı əlavə edib. Tanışını qətlə yetirməkdə şübhəli bilinən meyxanaçı Rəşad Dağlı prokurorluğa gətirilib. Hazırda Qaradağ rayonu prokurorluğunda onun təqsirləndirilən şəxs qismində cəlb edilməsi işləri aparılır. Bildirək ki, Qaradağ rayon prokurorluğundakı sənədləşmə işləri tamamlandıqdan sonra Rəşad Dağlı istintaq prosesi ilə bağlı hadisə yerinə aparılıb. Qeyd edək ki, meyxanaçı ötən gün qonşusunu qətlə yetirib. Qaradağ rayonu Lökbatan qəsəbəsində Rəşad Əmirovla qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev arasında mübahisə zəminində dava düşüb. Rəşad Əmirov bıçaqla qonşusunun ürəyinə zərbə endirərək onu qətlə yetirib. 1984-cü il təvəllüdlü meyxanaçı polis bölməsinə gedərək təslim olub. İranda Azərbaycan dilində fəaliyyət göstərən Səhər TV-nin efirində Azərbaycana qarşı təxribat törədilib. Proqramın hər iki aparıcısı öz çıxışlarında Azərbaycana qarşı təxribat xarakterli fikirlər səsləndiriblər. İranın əzəli və əbədi torpaqları olan İranın şimalından, Bakıdan, Gəncədən,
Cənubuna dək və bu günlərdə xüsusilə Naxçıvanda yaşayan bacı qardaşlarımızı canı könüldən salamlayırıq deyə verilişi başladan xanım aparıcı vurğulayıb. Verilişin digər aparıcısı isə dahi Azərbaycan şairi Nizami Gəncəvinin şeirindən bir parça hissə səsləndirərək çıxışına davam edib. Böyük şairimiz Həkim Nizami Gəncəvinin bu gözəl şeiri ilə Böyük ölkə İranın adı ilə sizi salamlayırıq. Böyük şairlərimiz Böyük Firdovsi Həkim Nizami Gəncəvi, Xəqani Şirvani, Hafizi, Sədi, Ustad Məhəmməd Hüseyin Şəhriyar. Bunların hamısının dilindən böyük ölkəmizin paytaxtı Tehran şəhərindən sizi salamlayıram. Xəzər dənizinin sahillərindən Mavi Fars körfəzinin sahillərinə kimi. Ölkəmizin hansı yerindəki varsınız, sizə salam olsun. Elə öz ölkəmizin vətəndaşları tərəfindən də bütün əzizləri, İranlıları, tarix boyu müxtəlif yerlərdə İranla olanlar, ürəkləri İrandan olan, kökləri İrandan olan Şəki, Şirvan, Badikübə və tamamilə bu məntəqələrdə olan gözəl tarixi vətəndaşlarımızı, tarix boyu bizimlə yekdil olanları salamlayırıq, deyə digər aparıcı çıxışına davam edib. Sülh müqaviləsinin kimin himayəsi ilə imzalanacağı Ukraynadakı vəziyyətdən asılı olacaq. Əgər bu Nikol Paşinyanın asılı olsaydı, o dünən istənilən şərtlərlə sülh sazişini imzalayardı. Biz sadəcə o mənada şanslıyıq ki, bu Paşinyandan o qədər də asılı deyil. Bu fikirləri analitik Argişti Kıvıryan bildirib. O qeyd edib ki, bu regionda öz maraqları olan güclər var və sülh müqaviləsini imzalamaq və ya imzalamamaq onlardan asılıdır. Nikoldan asılı olsaydı çoxdan imzalayardı. Biz görürük ki, o xaricdən irəli sürülən hər şeyi qəbul etməyə hazırdır. Onu yalnız hakimiyyətini qorumaq maraqlandırır. Bir vaxtlar necə qəzetə rəhbərliyi edirdisə, indi də o cür ölkəni idarə edir. Nəticədə rəhbərliyi etdiyi qəzetə hücumlar oldu, jurnalistlər döyüldü, bəzən özü də döyüldü. Bütün bunlara baxmayaraq redaktor statusunu qorumaqla pul qazanırdı. Qalanı onu narahat etmirdi. Kimdən pul alacağı və nə yazacağı da onu maraqlandırmırdı. Pulun olması onun üçün vacib idi. İndi eyni prinsipi ölkəyə tətbiq edir. Qalan məsələlər onu maraqlandırmır. Əsas odur ki, hakimiyyətini saxlasın deyə bildirib. Azərbaycan Ermənistanın onları Naxçıvanla birləşdirən kommunikasiya vasitələrinin açılması təklifindən imtina edib. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin iclasında deyib. İlham Əliyev Ermənistanın 2021-ci ilin dekabrında İrəvanın Azərbaycan tərəfinə verdiyi yeni kommunikasiyaların tikintisi ilə bağlı təkliflərini rədd edib. Biz bu mövzuda yeni təkliflər təqdim etməyə hazırlaşırıq deyə Paşinyan bildirib. Ötən sutka ərzində Ukrayna ordusu Xerson vilayətində 12 yaşayış məntəqəsini işğaldan azad edib. Bunu Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluşni deyib. Birbaşa düşmənin Xerson istiqamətində logistika yollarını və təchizat sistemini məhv etdik. Komanda idarə sistemini pozduq. Onlara qaçmaqdan başqa çarə qoymadıq. Sutka ərzində Xerson vilayətində 264 kvadrat kilometr, oktyabr ayından bəri isə ümumilikdə 1381 kvadrat kilometr ərazini düşməndən təmizləmişik deyə Zaluşni bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 11-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüzdən başlayaraq bəzi yerlərdə arabir yağış yağacağı ehtimalı var. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-11, gündüz 12-15 dərəcə, Bakıda gecə 9-11, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 772 mm civə sunu, nisbi rütubət 65-75% təşkil edəcək. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-9, gündüz 12-16 dərəcə, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcəyədək isti, gündüz 3-7 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.